Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Məşdağa Buzovlu yolunda Bakı kafesinin arxasında 1 sot 200 torpaq sahəsinin üzərində həqiqətən də möhtəşəm. Xudmanlı bax belə deyək, həyət evi çıxıb satışa, torpağın çıxarışı var. Studiya, mətbəx, bir otaq və əlavə həyətdə obyekt üçün də tam yararlıdır və ev istipoldan ibarətdir və əşyalar da qalır. Tam yol və marşruta yaxındır. Gəlin qabı zəhmət olmasa inşallah əvvəl dükan hissəsini göstərək. Yəni tam hazırdır. Və giriş hissəsini göstərək sizlərə. Və fikir verin, bir maşın rahat şəkildə daxil olur. Və gəlin içərisini təqdim eləyək. Həqiqətən də belə deyək, Allah hər kəsin malına, mülkünə bərəkət versin. Və onu da nəzərinizə çatdıraq ki, bütün əşyalar qalır. Qiymət 57 min manatdır. Reallıq olarsa ev sahiblərinin endirim olunacaq. Və buranı da göstərin, zəhmət olmasa ən azından buranı göstərin. Burada belə bir studiya mətbəxidir. Və burada belə deyək, fikir verin, şkaflar qoyulub və sanuzel hissəsidir. Sanuzelini də göstərək sizlərə. Və belə deyək, bir yataq otağı var, onu da təqdim eləyək sizlərə tam rahat şəkildə. Və yataq otağını göstərək. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Buzovlu yolunda Bakı kafesinin arxasındadır. 1 sot 200 torpaq sahəsinin üzərində bir marketi belə deyək də, dükanı, istipol, sənəd çıxarış, qiymət 57 min manat və gördüyünüz kimi əşyalar qalır. Bir studiya, mətbəx, zal və bir otaqdan ibarət. Və səhifəmizi izləyib bəyəndiyiniz üçün Məşdağa əməkdaşlar və rəhbərliyi adına sizə dərin təşəkkürümüzü bildiririk.